Baş Dövlət Yol Polisi İdarəsinin Sabunçu və Qaradağ rayonlarında yerləşən texniki müayinə mərkəzləri Novruz bayramı ilə əlaqədar olaraq gücləndirilmiş iş rejimində çalışır. Sürücülərə qeyri iş günlərindən istifadə edib avtomobillərini texniki baxışdan keçirmələri tövsiyə olunur. Qafqaz İnfo Xəbər Saiti bildirir ki, eyni zamanda söz gedən mərkəzlərdə şəhid ailələrinin üzvləri, müharibə veteranları və müharibə iştirakçıları növbəsiz şəkildə öz avtomobillərini texniki baxışdan keçirə bilərlər. Belə ki, onlar üçün həmin mərkəzlərdə xüsusi növbəsiz şərait yaradılır. Hər hansı bir məlumat əldə etmək üçün günün 24 saatı 012 590 71 13 nömrəsinə zəng edə bilərsiniz.